أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد Bugün inşallah İmam Nevevi'nin rahimahullah 40 hadis kitabından 16. hadisi götürürük. Hadis beledir ki an Ebi Hureyre radıyallahu anhu enne raculan qala lin-nebi sallallahu aleyhi ve sellem awsini qala la taghdab feraddada miraran qala la taghdab rawahul Buhari. Ebu Hureyre radıyallahu anhu rivayet eder ki bir kişi peygamber sallallahu aleyhi ve selleme der ki mene nasihat ile. Peygamber sallallahu aleyhi ve sellem ona der ki gazablanma. Ve o kişi bir neçə dəfə soruşur ve Peygamber sallallahu aleyhi ve sellem yine deyir ki, gəzəblənmə. Ve bu hadisi de İmam Buxari öz səhhində rivayet eləmişdi. Ve bu hadisin şərhində İbn Həcər rahiməhullah deyir ki, hadisdə gəzəblənmə deyəndə, yəni gəzəblənməyə səbəb olan əməllərdən ve gəzəblənməyə aparan amillərdən çəkinmək nəzərdə tutulur. Ve o ki, qaldı gəzəbin özünə, gəzəbin özünü şəriət qadağan eləmir. Çünki qəzəblənmək insan təbiətinə xas olan bir xüsusiyyətlərdəndir. Və İbn Ət-Tin rəhməhullah deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin qəzəblənmə sözü həm dünyada, həm də ahirətdə xeyirlərin hamısını cəm eləyir. Belə ki, qəzəb adamın başına vuranda və yaxud adam çox qəzəblənəndə artıq başqalarınla münasibət körlənir. Arada kin-kudurət yaranır, arada düşmənçilik yaranır. Və bir çox pis şeylərə səbəb olur qəzəblənmə. Həmçinin insan mülayim olmur artıq və yaxud da mülayim olmaqdan məhrum olur. Və elə bir həddə çatır ki, hətta qəzəblənən adam qəzəbləndiyinə əziyyət verir. Hətta zülm eləyir. Məsələn, hətta Allah qorusun ölüm hadisəsi və s. ola bilər. Abdurrazaq, Şeyx Abdurrazaq Hafizahullah deyir ki, deyir, bir dəfə xəstəxanaya getdim. Orada deyir, bir kişi bir uşağını gətirmişdi, deyir, qolu çıxmışdı uşağın. Deyir, soruşdum ki, deyir, Allah şəfa versin, nə məsələdir? Deyir, kişi dedi ki, şeyx deyir, qəzəbdən Allaha sığınırım. Şeyx deyir ki, nə olub? O da deyir ki, yatırdı uşaq, dedim ki, oyan, oyanmadı, qəzəbləndim, dartdım, qolunu çıxartdım. Yəni, subhanallah, nə qədər belə şeylər olur. Hətta işidirsən, iki nəfər sözləşir, biri o birinə qəzəblənir, vurur o birisini, öldürür. Şeyx Abdurrazaq Hafizahullah başqa bir şey danışır, deyir ki, bazarda müştəri satıcıdan nəsə alır. Və alanda pulunu ödəyir, satıcı qalığını qaytarmağı unudur. Müştəri də qəzəblənir. Başlayır, ona deyir ki, sən oğrusan. Satıcı deyir ki, unutmuşam. Müştəri onun üstə düşür ki, yox, sən unutmamışsan, oğrusan. O da qəzəblənir, satıcı. Bir taxta götürür, deyir, mənə oğur, deyir, sən vurur başından, o da ölür qədərdən. Yəni, subhanallah, bu cür yollar, bu cür şeylər baş verə bilər. Həmçinin adam qəzəbləndə özünü idarə eləyə bilmir. Dili topuq vurur, rəngi qızarır və s. Və bəzi alimlər də qəzəbi belə vəsf eləyirlər. Deyirlər ki, qəzəbin əvvəli dəllikdir, sonu isə peşmançılıqdır. Yəni, insan qəzəb vaxtı elə günahlar eləyir ki, sonra qəzəbi keçəndən sonra peşman olur. Yəni, ağlı başına gələndən sonra peşman olur. Və qəzəblənmək də insanı pis işlər görməyə təhrik eləyir. Və qəzəbi boğmaq, İnsanı cənnətə aparan amillərdəndir. Necə ki, Əbu Darda radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə dedim ki, Ya Rasulullah, mənə elə bir əməl öyrət ki, o əməllə mən cənnətə daxil olum. Yəni, subhanallah. Qardaşlar, burada da həmçinin səhabələrin himməsi çox önəmlidir. Yəni, hədislərə baxanda görürük ki, səhabələr Peyğəmbər sallallahu aleyhi və səlləmə sual verib, Yəni, Allaha ən sevimli əməl hansıdır, cənnətə necə girə bilərəm, cəhənnəmdən necə xilas ola bilərəm. Yəni, səhabələrin bütün himmələri cənnətə girmək olub, ahirət olub, ölümdən sonraki həyat olub. Yəni, bu çox önəmlidir, subhanallah. Əbu Darda radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dedim ki, Ya Rasulullah deyir, mənə elə bir əməl öyrət ki, mən o əməllən cənnətə daxil olum. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qəzəblənmə cənnətə girəcəksən. Yəni, subhanallah, bəsit bir söz. Yəni, kiçik bir əməl, əslində kiçik deyil, nəfsə ağır gələn bir əməldir. Ancaq insan əməl eləsə, yəni dünyada da, ahirətdə də xeyrə çatır. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qəzəblənmə, cənnətə girəcəksən. Həmçinin Allah subhanahu taala Ali İmran surəsində buyurur ki, Rəbbinizin məğfirətinə və müttəqilər üçün hazırlanmış genişliyi göylər və yer qədən olan cənnətə tələsin. O müttəqilər ki, bollukda da, qıtlıqda da,
mallarından Allah yolunda xərcləyərlər, qəzəblərini boğar və insanları bağışlayarlar. Allah yaxşı iş görənləri sevir. O kəslər ki, bir pis iş gördükdə yaxud özlərinə zülm etdikdə Allahı xatırlayıb günahlarının bağışlanmasını diləyərlər. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, hamını yıxmaq güclü olmaq demək deyil. Güclü o kəsdir ki, qəzəbli vaxtında özünü ələ ala bilsin. İnsan qəzəbi necə boğa bilər? Buna da Peyğəmbər sallallahu aleyhi ve sellemin hədislərinə qayıdırıq. Peyğəmbər sallallahu aleyhi ve sellemin nəsiyyətinə qayıdırıq. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizlərdən biriniz qəzəbləndiyi zaman susun. Yəni insan yaxşıdır ki, qəzəbi olanda susun, danışmasın. Çünki danışsa pis söz deyəcək. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizlərdən biri qəzəblənibsə otursun. Əgər oturmaq da onun qəzəbini söndürmürsə, onda uzansın. Həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem yanında iki nəfər söyüşürlər, hətta biri o qədər qəzəblənir ki, rəngi qızarır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mən elə söz bilirəm ki, o sözü desə, o qəzəb ondan gedər. O söz əuzu billahi minəşşeytanirracimdir. Və o kişiyə deyirlər o sözü desin, o kişi o sözü demir, deyir mən dəliyəm. Yəni falan qəzəb onu o hala çatdırır ki, hətta haqqı belə qəbul eləməmək halına çatdırır Peyğəmbər sallallahu aleyhi ve sellem hədisini. Və subhanallah, yəni həmçinin bu da bir səbəblərdən ki, şeytandan Allaha sığınmaq. Deməli insan qəzəblənən vaxt nəyinir? Şeytandan Allaha sığınır. Deyir əuzu billahi minəşşeytanirracim, sonra danışmır. Yəni susur. Sonra oturur. Əgər oturmaq da kömək eləmirsə, o zaman uzanır. Çünki qəzəb də şeytandandır. Həmçinin başqa bir rivayətdə Əli radiyallahu anhu bir gün Fatimə radiyallahu anhaya qəzəblənir və evdən çıxır, gedir məsciddə uzanır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bundan xəbər tutur və gəlir yanına və onu qaldırır və kürəyindəki torpağı silə-silə deyir ki, qalx ey Əbu Turab. Sonra qəzəb insanın küfür söz danışmasına da səbəb olur. Və insan küfür söz danışar, Allah qorusun və bu sözlə də cəhənnəmə girər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem qadınlar barəsində varid olmuş hədisdə deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem qadınların yanından keçir və onlara deyir ki, ey qadınlar, sədəqə verin və Allahdan çoxlu bağışlanma diləyin. Çünki mən cəhənnəm əhlinin əksəriyyətinin qadınlar olduğunu gördüm. Və qadınlardan biri soruşur ki, nəyə görə cəhənnəm əhlinin əksəriyyəti qadınlardır, ya Rasulullah? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, çünki deyir, siz qadınlar insanları tez-tez lənətləyirsiniz və ərlərinizə qarşıdan ankorluq edirsiniz. Və biriniz ərinə qəzəbləndikdə onun barəsində vallahi ki, mən heç vaxt ondan xeyir görməmişəm, deyir. Və bu, Allahın neymətlərinə küfr etməkdir və bu da nankor olmaqdır. Və burada qeyd eləmək lazımdır ki, bütün bu qəzəblər Peyğəmbər s.ə.v-in qadağan etdiyi qəzəb növünə aiddir. Ancaq Allah üçün qəzəblənmək əslində bu müstəhəb əməldir. Yəni, Allah üçün qəzəblənmək bu yaxşı əməldir. Məsələn, kimsə Allahın dininə istehza eləyir, kimsə Peyğəmbər sallallahu aleyhi ve sellemə istehza eləyir, Peyğəmbər sallallahu aleyhi ve sellemə təhqir eləyir, kimsə dindən bir şeylə istehza eləyir, dini təhqir eləyir, inkar eləyir və s. Buna qəzəblənmək bu müstəhəbdir. Və necə ki, Abdullah ibn Məsud radiyallahu anhu deyir ki, Huneyn döyüşündən sonra Peyğəmbər sallallahu aleyhi ve sellem qənimətləri bölür və bəzi adamlara üstünlük verir. Və bu da bir kimsələrin xoşuna gəlmir. Və deyirlər ki, vallahi bu Allahın rızasını diləmək məqsədi ilə yerinə yetirilməyən bir bölgüdür. Və bunu Peyğəmbər sallallahu aleyhi ve sellemə xəbər verəndə Peyğəmbər sallallahu aleyhi ve sellem qəzəblənir. Və bu sözlər ona çox ağır gəlir və sifəti dəyişir. Və sonra deyir ki, Musaya bundan da artıq əziyyət vermişdilər, ancaq o səbr eləmişdi. Və başqa bir rivayətdə Ayşə anamız radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem məruz qaldığı zülümdən dolayı heç kimdən öz nəfsinə görə intiqam almamışdır. Yalnız uca Allahın qoyduğu qanunların pozulması istisnadır. Allahın qanunları pozulduğu təqdirdə isə Peyğəmbər sallallahu aleyhi ve sellem buna hamıdan çox qəzəblənərdi. Və başqa bir rəvayətdə Əbu Məsud el-Ənsari radiyallahu anhu deyir ki, bir dəfə Peyğəmbərin yanına gəlib sallallahu aleyhi ve sellem dedim ki, ya Rasulullah filan kəs bizə qıldırdığı namazı uzatdığına görə mən çox vaxt namaza gələ bilmirəm. Yəni bu da yəni imamlıq eləyən qardaşlar üçündür ki, məsələn, cəmaata nəzərə almaq. Namazı onlar üçün uzatmamaq. Çünki xəstə olanlar var, gücü çatmayanlar var, zəiflər var.
Və deyir ki, filankəs deyir namazı uzun qıldırdığına görə mən çox vaxt deyir namaza gəlmirəm. Peyğəmbər sallallahu əleyhi və səlləm möcüzə əsnasında o günkü qədər bu dərəcədə bərk qəzəbləndiyini görməmişdim. O qəzəbli halda belə buyurdu: "Ey insanlar, siz həqiqətən də nifrət oyadırsınız. Qoy cəmaata namaz qıldıran kəs bunu xəfif etsin, çünki onların arasında xəstələr, zəiflər və təcili işi çıxmış kimsələr ola bilər." Bu hədislərdən də başa düşürük ki, Peyğəmbər sallallahu əleyhi və səlləm heç vaxt öz nəfsinə görə qəzəblənməzdi. Yalnız Allah rızası üçün qəzəblənərdi. Və səhabələr də Allah rızası üçün qəzəblənərdilər. Və Əbu Sələmə ibn Abdurrahman deyir ki, Rasulullahın sallallahu əleyhi və səlləmin səhabələri nə özünü çəkən, nə də aciz idilər. Birisinin Allahın əmrinə qarşı çıxdığını gördükdə hiddətlərindən qəzəblənərdilər. Və bu da dəlildir ki, səhabələr yalnız Allah xatirinə qəzəblənirdilər. Həmçinin Məsruq rivayet edir ki, bir nəfər Kində qəbiləsindən olan adamlarla söhbət edərkən, qiyamət günü elə bir tüstü əmələ gələcək ki, münafiqlərin qulaqlarını kar, gözlərini kör edəcək. Möminlər isə sadəcə zökəm xəstəliyinə tutulacaqdır. Və deyir, biz təşvişə düşdük bu sözdən. Və deyir, mən İbn Məsudun yanına gəlib bu haqda ona xəbər verdim. İbn Məsud da qəzəbləndi. Sonra deyir ki, İbn Məsud deyir ki, qəzəblənir, sonra deyir ki, qoy bilənlər danışsın, bilməyənlər isə doğrusunu Allah bilir desinlər. Yəni ki, insan bilmədiyi bir şey danışmamalıdır. Bilmirsənsə, danışmaqla özünü yüklüyürsən. Onsuz da qiyamət günü yəni cavab verəcəyimiz şeylər çoxdur. Yəni, tembolda bilmədiyin şeylər. Sən bunu deməklə həm özünü zəlalətə salırsan, həm də başqalarını zəlalətə salırsan. Yəni, özünün dazmağına sahib olursan, başqalarının da. Yəni, susmaq daha xeyirlidir. Sən susduqca, əlhamdülə sən o şeydən soruşulacaq bir şeyin yoxdur. Amma danışdınsa, doğru danışmırsansa, artıq yüklənirsən. Və kimsə də sənə qulaq asırsa və sənin dediyində əməl eləyirsə, o da yüklənir. Sən onun da yükündən yüklənirsən. Onun da günaha batmasına sahib olursan, öz günahına da, öz günahını daşırsan, onun da günahını daşırsan. Və qəzəb xüsusunda Ömər bin Abdülaziz rəhməhullah deyib ki, hər kim özünü üç şeydən qoruyarsa nicat tapar. Nəfsin istəyinə uymaq, qəzəblənmək, bir də tamahkarlıq. Yəni, bu üç şeydən insan özünü qorumalıdır. Həsən Əl-Basri rəhməhullah deyir ki, kim dörd xisləti özündə cəm etsə, Allah onu şeytandan qoruyar və cəhənnəmi ona haram edər. Yəni, istək, qorxu, şəhvət və qəzəb anlarında özünü ələ almaq. Həmçinin Cəfər ibn Muhammed rəhməhullah deyir ki, qəzəblənmək hər bir şər qapısının açarıdır. Sonra Abdullah ibn Mübarək rəhməhullahdan gözəl axlaqın nə olduğunu bir kəlmə ilə bizə başa sal deyə soruşulanda o belə cavab verir ki, qəzəblənməmək. Həmçinin biz götürmüşdük bundan əvvəl də əxlaq ədəb hədisləri 4 hədisə dayanır. Yəni, əxlaq ədəb barəsində hədislər çoxdur, ancaq bunların əsas tutqacıları 4 hədisə söykənir. Birincisi o idi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim Allaha və axirət gününə inanırsa, ya xeyir danışsın, ya da susun hədisi. İkincisi, müsəlmanın, İslamının gözəlliyindəndir ki, ona aid olmayan işləri tərk eləsin. Üçüncüsü, qəzəblənmə. Dördüncüsü də, biriniz özünüz üçün istədiyini müsəlman qardaşı üçün istəmədikcə, tam şəkildə iman etmiş olmaz hədisidir ki, əlhamdülillah, bu hədislərin dördünü də götürdük və sonuncu bir ibratamız bir rəvayəti deyim, inşallah bununla tamamlayaq. Rəvayətə görə Əli ibn Hüseyn ibn Əbu Talib rəhməhullah, aleykum səlam, və Zeynəl Abidin ləqəbindən tanınır, bir cariyəsi olur. Bu dəstəmaz almaq istəyir və cariyəsi buna su gətirir qabda və qab cariyənin əlindən düşür Zeynəl Abidinin başına. Və başı yaralanır və Zeynəl Abidin əsəbləşir. Əsəbləşəndə cariyə ona bu ayəni oxuyur. Ali İmran surəsindən وَالْكَظِمِينَ الْغَيْضِ Yəni, müttəqilər qəzəblərini boğurlar. Bu ayəni, bunu deyəndə Zeynəl Abidin deyir ki, qəzəbimi boğdum. Sonra cariyə ayənin davamını deyir. Deyir وَالْعَافِينَ عَنِ النَّاسِ Yəni, və insanları əff edirlər, bağışlayırlar. Və Zeynəl Abidin deyir ki, səni əff elədim, bağışladım. Sonra cariyə ayənin davamını oxuyur ki, وَاللَّهُ يُحِبُّ الْمُحْسِنِينَ Yəni, Allah yaxşılıq edənləri sevir. Onda Zeynəl Abidin deyir ki, Allah rızası üçün səni azad edirəm. Və bu da subhanallah sələflərin əxlaqı olub. Və Allah subhanallah
bizi de gəzəbdən qorusun ve Peygamber sallallahu aleyhi ve sellemin duasıdır ki, Allah'ın hem gəzəbli olduğumuz, hem de razı qaldığımız halda haqq sözü söyləməyi səndən diləyirik. Allah subhanahu wa ta'ala bizi eşidib faydalı onlardan eləsin. Və sallallahu ala nəbiyyina Muhammed.